Real izləyirsiniz, Füzuli rayonunun Alxanlı kənd ərazisindəyik. İşğaldan azad olunmuş digər ərazilərdə olduğu kimi burada da minalardan təmizlənmə işləri aparılır. Anaman əməkdaşları son sürətlə, belə deyək, öz səylərini göstərərək minalanmış əraziləri minalardan zərərsizləşdirirlər və burada çoxlu sayda işçi qüvvəsi də bura cəlb olunur. Və hazırda mənim arxamda gördüyünüz ərazidə isə çoxlu sayda partlamamış minaları siz artıq buradan müşahidə edə bilirsiniz. Operatordan da xahiş edirəm göstərsin. Yanımda isə əməliyyat meneceri Mədət Məmmədov var. Mədət müəllimlə də elə bu mövzu haqqında danışacağıq. Ümumiyyətlə bu ərazidə nə qədər mina təmizlənib, ümumiyyətlə işğaldan azad olunmuş ərazilərdə nə qədər mina təmizlənmə işlərinə start verilib və hazırda nəticə nədir? Baxmayaraq ki, günün birinci yarısıdır və biz də burada artıq bir neçə dəfə şahidi olduq ki, minalar təmizləndi, minalar tapıldı. Mədət müəllim, hər vaxtımız xeyir olsun. Ümumiyyətlə, bu ərazidə, digər ərazilərdə olduğu kimi vəziyyət nə yerdədir? Bildiyimiz qədərlə, bura çox təhlükəli ərazidir və miqyası da genişdir bu ərazinin. Ümumiyyətlə, bu ərazidən başlayaq. Elə Füzuli, Şuşa yolunun da, magistral yolunun da elə mövzusuna toxunaq. Bildiyiniz kimi biz hal-hazırda mina sahəsinin elə bir hissəsindəyik ki, bu ərazi 27 il təxminən düşmən tərəfindən, yəni işğal altında olmuş bir ərazidir və təmas xətti adlanır. Və təmas xəttində də ən zəngin, ən çox mina olan bir ərazidir. Bu ərazidən də Füzuli-Şuşa yolunun magistral xətti keçir. Magistral xəttində bu ərazidən keçməsi, ərazidə olan minaların təmizlənməsi işlərini hal-hazırda Anaman əməliyyat qrupu, təmizləmə əməliyyat qrupu yerinə yetirir burada. İndiyə qədər təxminən ümumilikdə 3 milyon 600 min kvadrat metrə qədər ərazi təmizlənib minalardan. 540 ədəd piyada əleyhinə mina, 527 ədəd tank əleyhinə mina, 130 ədəd minanın partladıcısı və 471 ədəd isə partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilmişdir. Mədət müəllim, ümumiyyətlə son vaxtlarda biz elə görürük, minalanmış ərazilərə qanunsuz olaraq daxil olurlar və bu da insanlar üçün çox təhlükəlidir, onlar həyatlarını itirirlər. Nə məsləhət görə bilərsiniz, hansı maarifləndirici tövsiyələriniz verə bilərsiniz ki, belə ərazilərdən qaçsınlar, bu ərazilərə daxil olmasınlar, çünki olduqca təhlükəli ərazidir buralar. Bildiyiniz kimi, bəli, ərazilər təhlükəlidir. Ərazilərdə ərazi ilə tanış olmayan adamların ümumiyyətlə hərəkət eləməsi xüsusilə riskli bir işdir. Belə halda götürdək də mülki əhalinin bu ərazilərə daxil olunması ümumiyyətlə məqsədə uyğun sayılmır. Və bu ərazilərdə anama hal-hazırda maarifləndirmə, mina maarifləndirmə işləri aparır. Eyni zamanda bütün ərazilər, bütün rayonlar, işğaldan azad olunmuş rayonlarda plakatlar bastırılır, xəbərdarlıq plakatları, hadisə ilə bağlı baş verəcək hadisələr, hansı nəticələr ki, gözləyir insanları, onunla bağlı maarifləndirmə işləri aparılır. Və eyni zamanda da yerli əhali ilə sıx təmasda olaraq onlara hərbi sursatların şəkilləri və onlara tanış olunması üçün onlara göstərilir və izah olunur ondan bağlı. Sağ olun, Mədət müəllim. Mən qeyd edim ki, müsahibim əməliyyat meneceri Mədət Məmmədov idi. O bizə ümumiyyətlə bu ərazilərdə düşmən tərəfindən basılmış minalar haqqında məlumat verdiyindəyə qədər nə qədər ərazi minalardan təmizlənib, ümumiyyətlə digər işğaldan azad olunmuş ərazilərdə nə qədər bu iş, hansı miqyasda aparılıb və bunu da bir daha qeyd edim ki, Füzuli rayonunun Alxanlı kəndində, yəni olduğumuz ərazidə min, ümumilikdə isə 4000-dən artıq mina təmizlənir. Minalar 3 yolla təmizlənir. Əsasən, əllə texniki avadanlıqlarla və xüsusi təlim görmüş itlər vasitəsilə minalar zərərsizləşdirilir. Real izləməkdə qalın, ən son xəbərləri biz sizə çatdıracaq.